Yəni əməliyyat sistemini yer istifadəçilərlən kompüter arasında əlaqə yaradır. Daha sonra e, dediyimiz kimi kompüterin işini idarə edir, tətbiqi proqramların işləməyinə şərait yaradır. Hətta kənardan qoşulan qurğuların da e, işləməyinə şərait yaradır. Düzdür, driver o işi yerinə yetirir. Yəni driver də gətirir, əməliyyat sistemi ilə əlaqələndirir də. Sonuçda əməliyyat sistemi olması lazımdır ki, Ə, biz o qurğumu işlədə bilərik. Burda ümumi cümlələrdir. Mən bu ümumi cümlələrdən həmişə qaçmışam. Bunları siz ə, özünüz inşallah öyrənəcəksiniz. Burda belə bir virtual yaddaş deyilən bir anlayış var. Ə, virtual yaddaş nədir? Təsəərləyin ki, biz bir sıra kompüterdə proqramlar açmışıq. Deyəlim ki, 5 6 7 dənə. Həmin həmin Bəli, bəli, axıra qədər keçəcək. Həmin e, deməli, proqramları biz açmışıq, 1 5 6 7-dən proqram açmışıq. Onlar hamısı aktivdir, deyər. Əməli yaddaşda dayanıblar, yəni RAM-da. Və e, RAM-da onlar yer tuturlar. Kompüter baxır, deyir ki, bəzi proqramlar var ki, sən açmısan, heç bəyəqdən işləmirsən də onunla. Prosta açmısan, qalıb dayanıb orada. Onda mikroprosessor nə edir? Götürür həmin o açdığın amma işlətmədiyin proqramı aparır qoyur sərt diskə. Yəni kompüteri xarici yaddaşına. Belə olan anda əməli yaddaşda müəyyən qədər yer açılmış olur. Həmin yerdə artıq yeni biz aktiv proqramı gətirib yerləşdirə bilərik. Nəticədə də tutaq ki, bizim RAM-ımız 6 GB-dırsa, 6 GB-dan daha çoxmuş kimi işlənmiş sayılır. Ona görə bizdə belə bir virtual yaddaş deyən bir şey var. O cümlədə bax burdadır ki, yazılıb əgər cari proqram işləməsi üçün əməli yaddaş kifayət etmirsə, o zaman mikroprosessor tərəfindən istifadə edilməyən proqram və ya onun bir hissəsi əməli yaddaşdan silinərək diskə köçürülür. Bu boşalmış yerə aktiv proqramın lazımi fraqmenti yüklənir e, və s. belə bu formada həyata keçirilir. Burda da biz həmin o xarici yaddaşdan istifadə etdiyimiz ki bu xarici yaddaş dedik, sərt diskdən istifadə edir. Həmin hissə yüklənmə faylı adlanır. Ümummilikdə prosesin özünə isə swopin adlı e, verə bilərsiz. Burda əməliyyat sistemlərinin inkişaf istiqamətləri var. Yəni bunlar tamamilə ümumi cümlələrdir. Düşünürəm ki, inşallah burda biz sıxıntımız olmayacaq. Mən çalışıram ki, dərslərdə maksimum sizin əzbərləmədən ə e, öyrənə biləcəyiniz hissələrinə toxunum. Burada 5.2-də əməliyyat sistemlərinin təsnifatı var. Əməliyyat sisteminin təsnifatı. Ə e, buna aid demin kitabında, daha doğrusu model testlərdə uyğunluq testləri mövcuddur. Yəni məsələn, yazılımsistemlə işləyən istifadəçinin sayına görə bir istifadəçili, çox istifadəçili, deyilirrəm, məsələlərin sayına görə bir məsələli, çox məsələli prosesrin sayına görə bir prosessorlu, çox vəsay. Bu qaydada burada e, belə deyək, kateqoriyalara bölüblər. E, bu kateqoriyaları mütləq və mütləq çox-çox yaxşı öyrənmək lazımdır. Çünki DİM-in testlərində, o model testində olması ona işarətdir ki, o bir gün qəbul imtahanlarında istifadə olunacaq. Ona görə bitək yaxşı formada öyrənin. 5.3 nədən vəs edir? 5.3 Ümumiyyətlə əməliyyat sistemləri biz proqram təminatında əməliyyat sistemlərinin adlarını çəkdik. İndi isə 5.3-də onlar haqqında qısa-qısa məlumatlar verilmişdi. Biz də onu konkretləşdirməyə çalışmışıq. Unix sistemi filan ildə yaradılıb, nə bilim filan növləri var. MS-DOS-du, açılışı belədir. Nə bilim nə müddətənci nə, ilə yaranıb, əsas hissələri nə hesab olunur. Macintosh əməliyyat sistemi hansı növləri var? Näm OS2, nə, nə vaxt yaranıb hansı növləri var? Linuxun hansı növləri var? Və sair bu kimi məlumatlardır. Bir də nə Windows haqqında e, daha ətraflı ümumi onun növləridir. Və sair bu barədə məlumatları daha çox qeyd eləmişik. E, ki Windows sizin həm qəbul proqramınız da var, həm də ən çox istifadə olunan budur. Həm də demək kitabında bu barədə daha çox yazmışdılar. Biz də əvvəlcə kitabımızda nisbətən az idi. Nisbətən ə, çox atmağa çalışmışıq. Sadəcə, yəni başa düşüləsi bir şey yoxdur. Yəni filanın ildə nə bilim bu çapı olundu, bu çıxdı, o çıxdı. Bunun bu növü var, o növü var. Məsələn, yazı Windows Vista 2007-də yarandı. Vista-nın versiyaları şərt olaraq iki yerə bölünür. Ev kateqoriyası, yəni Pro kateqoriyası. Testə düşsə yazaq, Windows Vista-nın ev kateqoriyasına hansı var aiddir. Yəni bu tip şeylərdir. Ona görə bunun üstündə çox dayanmaq istəmirəm. Ə, və eee ona görə keçək 5.4-də görək nədən danışır. Əvvəla bu şəkil birdən danışaq. Şəkil birdən nədən danışır? Kimdəki kitab var, ə, o kitabda bəzi yerə düşməyib, təəssüflər olsun. Məsələn, bu hissə orada düşməyib. Ə, i̇ndi mən PDF-i də ataram sizə. Yəni lazımı yerləri bura baxıb tamamlaya bilərsiniz də biz əvvəl qıta məlumatı. Hə, tamam, lap yar. İndi bəzilərdə yoxdur, yenidə göndərərəm sizə. PDF də olsun sizdə. E, əməliyyat sisteminin yüklənmə mərhələləri nədir? Yəni biz e, konfiqer işə düşənə qədər hansı mərhələlərdən keçirik? Biz qeyd etmişdik ikinci mövzudakı əvvəlcə aparat hissələri testlənir. Yəni ki, yoxlanılır ki, kompüterin hər şeyi yerindədir, yoxsa yox. Bu mərhələdən sonra yükləyicinin axtarışı və inisiallaşdırılmasıdır. Yəni ki, əməliyyat sistemi hardadır? Yəni sərt diskdə yerləşib, amma yükləyicinin yeri tapılır. Tapıldıqdan sonra gətirirlər onu əməli yaddaşa, yəni RAM-a. RAM-a gələndə artıq o fəaliyyətə başlamış sayılır. Fəaliyyətə başladıqdan sonra da artıq istifadəçiyə qeydiyyatın dəvəti verir. Yəni orada görsən balaca kvadrat formada sənin ee kompüterindən istifadəçi adı necədirsə o gəlir, onun üstə vurursan və kompüter başlayır fəaliyyət göstərməyə. Sizdən olur həm ardıcılığın soruşa bilər. Yükləmə e, mərhələlərini ardıcılıqladirs, həm də ki hansı e, mərhələlərdən ibarətdir, ardıcıl olmayan şəkildə də soruşa bilər. Bu da yuxarıda da bir balaca interfeys filan haqqında danışıb. Deməli burada 5.2 paraqrafında yazılıb ki, istifadəçinin interfeysin tipinə görə əmirli və obyekt yönlü olur və ya mətinli, qrafik olur. Burda da diqqət eləsəz, interfeysin növləri var. İstifadəçi, nə bilim, proqram, intellektual və sair və sair. Və bu istifadəçi interfeysi də iki yerə bölünür: əmirli və obyekt yönlü. Yəni bir əməliyyat sistemi ya əmrlərlə, yəni mətnlərlə idarə olunacaq, digər bir qrup isə obyekt yönlü və ya qrafik interfeyslə işləyir. Məsəl üçün Windows əməliyyat sistemi, bəhalazırda görürsüz, Grafik interfeyss sahibdir. Yəni hər şeyi mausla, gözümlə görürəm, mausla da idarə edirəm. Hər şeyi görürəm, mausla da idarə edirəm. Ob'yekt yönlü grafik ob. Yəni Windows əməliyyat sistemi, Windows 10 əməliyyat sistemi ob'yekt yönlü interfeys. Bir də var əmrli və ya mətnli əməliyyat sistemləri. MS-DOS aşağı bir dənə açmışdıq yaddınızdan çıx. Bu MS-DOS əməliyyat sistemidir. Burada hər şey klaviatura düymələri ilə işləyir. Bildiniz? Klaviatura düymələri olmasa, biz o işi yerinə yetirə bilmirik. Yəni əmrlərlə işləyirik də, heç nə gözlə ilə, heç nə görsəmir. Buna da əmirli interfeys deyirlər. Məsələn MS-DOS əmirli interfeysə sahibdir. Digərlərinə də obyekt yönlü deyirik biz. Belə. Sonra əsas məsələlər, bu dərsin əsas hissələri 5.5-dən başlayır. E, söhbət nədən gedir? Var fayl var, ıı, qovluq, fayl və qovluq anlayışı var. Yəni bura yazaq. 1 fayl var, fayl. 1 var qovluq. İbtidai formada bunları bir-birindən fərqləndirmək üçün biz nə edəcəyik? Biz deyəcəyik ki, fayllar qovluğun içində yerləşir. İbtidai formada müqayisə aparmaq ə, bu formada olur. Amma bunların əsl fərqi nəyə ibarətdir? Faylların uzantısı olur. Qovluqların uzantısı olmur. Uzantı deyəndə tiptən gəlir sözü. Məsələn, mətn tipli fayllar var. Yəni belə deyək də salam.mp3. Bax bu əsas fərqləndirən cəhət onun uzantıya sahib olmasıdır. <coughs> Və ya salam.jpg. Bu uzantılar <coughs> faylı qovluqdan əsas fərqləndirən cəhətdir. Qovluğun uzantısı olmur. Qovluğun sadəcə ə adı olur. İndi fayl dedikdə nə nəzərdə tutulur? Fayl bu qabuldada da istifadə olunub. Eee xarici yaddaşın sazi yaddaşa saxlanılan adlandırılan yaddaş sahəsidir. Həmin fayl dediyimiz şey də üç cür ola bilər. Bu da sizə kitabda düşməyib, burdan onu köçürdürsüz. İcra olunan fayllar var, sənəd faylları var, bir də konfiqurasiya faylları var. Müəyyən əməliyyatları yerinə yetirəcək fayllara biz icra olunan deyirik. Bizim tərəfdən yaradılan, ixtiyari proqramlarda yaradılan <coughs> informasiyalar sənəd faylıdır. Məsələn, girdin PowerPoint-də nəsə düzətdin, verdin yaddaşa, o sənəd faylısıdır. Konfiqurasiya faylları nədir? Bunlar proqramların işləyə bilməsi üçün lazımi məlumatları özündə saxlayan fayllardır. Hansı ki, o fayllar olmasa isə e, o məsələlə, yəni o proqram belə deyək də işləməyəcək. Bu proqram işləməyəcək. İndi biz fayldan danışdıq, dedik faylın adı olur, bir də genişlənməsi olur və nəzərdə saxlamaq lazımdır ki, faylın genişlənməsi insan tərəfindən verilir. Və mən bu Word sənədini verirəm yaddaşa. Desktop yazaq onlayn. Sadəcə onlayn yazıram və yaddaşa verirəm və bunda <coughs> sədir. Hə. Bu fayl bax gəldi düşdü, gəldi düşdü. Dəqiqə. Aha. Bu fayl gəldi düşdü ortalığa online.docx. Və gördüyünüz kimi mən online yazmışdım, bu online.docx yazdı. Eee, fikir verdisə bu docx bura proqram tərəfindən təyin olunur. Yəni faylların uzantıları insan tərəfindən deyil, proqram tərəfindən təyin olunur. İndi e, bir məsələ var. Biz dəyişdirə bilmərikmi bu uzantını? Dəyişdirəssən, amma ki, amma ki, ay azax. Məsələn MP3 elə. O biz dəyişdirəndə bizə deyir ki, məlumatlandırmağa çalışır ki, Bunu dəyişdirəcək dəyişdirsən, ola bilər ki, biz bunu istifadə edə bilməyə. Dəyişdirəyirsən, dəyişdir. Ha, dəyişdirildi. Elə də LP sıfırdır. İndi gəl bunu açaq. Va, yazır ki, bu fayl e, is not playable-da. Yəni oynatmaq olmaz. Oynatma deməyinə, yəni açmaq olmaz da. O mahnıları oynatma playable. Yəni oxutmaq olmaz, belə deyək. Çünki onu ora öz başına əllə yazmışıq. O Word sənədində biz onu MP3 eləmişik əllə. Yəni əllə düzələcəyi şey deyil. Faylın uzantısı proqram tərəfindən təyin olunur. Digər məsələ. Bir faylın uzantısına baxıb onun haqqında məlumat səsləndirmək olar, məzmunu haqqında. Məzmunu haqqında məlumat səsləndirmək mümkündür. <coughs> Deməli, misal üçün əgər mən baxıram və görürəmsə ki, orada yazılıbsa ki, docx, çox rahatlıqla deyə bilərəm ki, bu fayl mətn faylıdır və ya mp3 görüb deyə bilərik ki, bu fayl audio faylıdır. Ya yəni, nə bilim jpeg görüb deyə bilərsən ki, bu grafik fayldır və sair. Yəni məzmun haqqında məlumat verir. Məzmun haqqında məlumat verir. İndi bu faylların bir yerdə qovluq yaradaq bir dənə qovluq yaradaq. Qovluğun da sadəcə adı olur da, yazıram bura salam. Qovluğun adı olur. Amma indi biz salam.docx yazsaq, bu güyək indi e, Word faylı oldu. Xeyr, bu yenə də qovluqdur. Çünki açsam yenə qovluqdur. Deməli salam.docx birlikdə bunun adı sayılır. Hamsı bir yerdə. Yəni testdə tutaq ki, verib ki, aşağıdakılardan hansı məsələn qovluq adı ola bilər? Sən sala.docx görüb deməyəsizsən ki, bu uzantıdır, bunu burdan siləy, bu ola bilməz. Xeyr ola, görsən əllən yaza bilərəm də. Çaşdırıcı sual formasıdır, amma ola bilər yəni. İndi bu faylları adlandırmaq üçün yenə qayıtaraq bunu eləyəm. Bu faylın adlandırılması iki formada həyata keçirilə bilər. Yəni müxtəlif amaliy sistemin müxtəlif versiyalardan istifadə olunur. Var uzun, var qısa adlandırma var uzun adlandırma. Qısa adlandırmadan MS dos əməliyyat sistemi istifadə edir. Qısa adlandırma nədir? 8.3 yazın bura 8.3. Bu nə deməkdir? Faylın adında, faylın adında maksimum 8 simvol ola bilər, maksimum. Uzantısında maksimum 3 simvol ola bilər. Məsələn, salam.doc. Bu MSDos deyəcək ki, MSDos əməliyyat sistemində hansı faylın adı düz yazılıb. 8.3-ü ödəyirsə düzdür, ödənmirsə yanlışdır. Məsələn bu 8-i keçmir, 5 dənədir. Bu da 3-ü keçmir, 3 dənədir. Dörd bəd düzdür. Amma mən məsələn informatika.txt belə bir faylı MSDos-da düzəldə bilərəmmi? Xeyr. Niyə? Çünki faylın ad hissəsi, bax bu hissəsi 8-i aşıb, 8-ə aşa bilməz. Bildiniz mi? Taşıştınız. Veya hatta sağ ol nokta dokx. bakmıyoruz da burada. Ben şey. Yok bu faildan yedir de söhbət. bu her şey orada olur. Bu nesil bu ayrıcı simvoldur. Salam nokta dokx. Bak bu olar. Bu olmaz. Bu bu da olmaz. Bu dokx'a göre olmaz. Bu bu hisseye göre olmaz. 8.3ə tabe deyil çünki. Bildiniz? MS-də 8.3ə tabe olmalıdı. Uzun adlandırma da var. Məsələn, Windows istifadə edildi. Faylın e, olduğu yerdən düz onun uzantısına kimi bütünlükdə hamsı bir yerdə 255 simvolda istifadə eləmək mümkündür. Yəni bu da uzun adlandırma sistemidir. E, deməli, burada <coughs> o dediklərimizin hamısı burada əks olunub ee indi qaldı nə? Bu ki fayllar deyirik və ya hatta qovluqlar, ə, onların adında hər nə gəldi yazmaq olur. Faylların adında bax burda qeyd olunub. Nələrdən istifadə etmək olar? Latin əlifbasının böyük və kiçik hərfləri, 0-dan 9-a kimi olan rəqəmlər və burda qeyd olunanlardan başqa Burda nə qeyd olunub? İdarici kodu 31-ə kimi olan söhbət ASCII cədvəlinin 031 hissəsindəki simvollardır və bunları e, faylların adına vermək olmaz. Qalan hər şeydən istifadə etmək olar. İndi bax, bunları biz e, gəlmə və eksperiment eləyə görə olur yoxsa yox? Deməli, bax Bu onlayn adına ulduz işarəsi qoymaq istəyirəm. O mənim üçün çıxardır ki, bu işarələrin heç birini qoya bilmərsən. Nəsləş, nə qoşa nöqtə, nə sual, nə böyükdür, nə kiçikdir. Bunların heç birini e, istifadə etmək olmaz. Faylın adı kimi. Faylın adı kimi e, istifadə etmək olmaz. Bunu da öyrənmək, belə sətir kimi öyrənmək biraz narahattır. Ona görə mən həmişə bunu sətir kimi deyil də şəkil kimi öyrənməyi tərəfdarıyam. Yəni bu simvollardan istifadə edib şəkil çəkəcək. Mən bura çəkirəm, siz də telefondan skrinşot eləməyin. Bir dənə dəftər götürün, ora çəkin. Skrinşot itpat olub gedəcək. Böyükdür, kiçikdir, qoşa nöqtə, düz xətt, sarı xətt, sola xətt, sual, ulduz və dırnaq. Bu 9 dənə simvoldan ibarət bu şəkli bir dəftərinizin bir yeymə çəkin ki, bu layihə sizə sual verəndə rahat formada cavab verə biləsiniz. Gözləyirəm bir balaca bunu çəkin. Gözləyirəm. tətdiz Yaxşı. Sağ ol aytdı sağ ol. İndi bax bunu aytdı məsələn suallar da var. Qəbul sualı var bir dənə. Bu tərzdədir. E, deməli, gözlə tap bunu. Hə. Yazıb ki, mümkün fayl adlarını seçin. Bax Yəni belə suallarla rastlaşdım. Böyükdür, kiçidir, qoşa nöqtə, düz xətt, sağa xətt, sola xətt, sual, ulduz, tırnaq. Bunları vermək olmaz da. Bax, sual olmaz. Necə belə eləmirik. Bu olmaz, sual işarəsi. Altdan xəttdə qadağa yoxdur. Nöqtəyə qadağa yoxdur. Nidayə qadağa yoxdur. Ulduz olmaz. Böyükdür, kiçidir olmaz. Cavab oldu 3 3 2 5. Yəni 2 3 5. Aşağı çıkıyoruz. Oladız. Bu tip sual olup yani gel burada. Bu tip sual olup. Olar eylan. Yok da bundan başka ne? Bunlardan bir de askinin ilk 32 simvolundan başka ne deyirsən de. Hamsı olar. Ama bunlar olmaz. Tamam. Bunları da dedik. Bunları da dedik. bu adlandırma məsələsində ailədir. İndi bu simvollardan əlavə bir dəqiqə bir də bəzi anlaşlar var ki, bunların nə fayla nə də qoluğa yazmaq mümkün deyil. Onlar burada qeyd olunub. Onlar MSDOS əməliyyat sisteminin komandalarıdır. Hansı komanda nə üçün nəzərdə tutulub qeyd eləmişik. Bunları da nə faylın adına, nə qoluğun adına yerləşdirmək olmur. Gəlin eksperiment apararaq burdakıları bir-bir yazıb yoxlamaq lazımdır. Yazaq yəni yaxınlaşdırım, yaxından baxaq. Deməli e, yazaq PRN, birincisi PRN idi. PRN Enter. Enter vuran kimi deyək ki, mən belə şey götürə bilmərəm. Niyə götürmür? Bu və ehtimalla ki, PRN MS dosta printerin çağırış komandasıdır. Həmin komanda, yəni həmin qovluğa bu adı qoyan da e, həmin belə deyək ə alam də bir-birinə də bilinmirmiş ki, sən printeri çağırsan yoxsa qovluğun adına printer yazırsan. Ə, əmin qarışıqlığı aradan qaldırmaq üçün ə, ümumiyyətlə qadağa eliyiblər. MS Dos da Windowsun daxilində olduğuna görə bunu istifadə etmək olmaz. Amma məsələn PRN1 yazsam götürəcək. Söhbət tək qovluqdan deyil, həmçinin fayldan gedir. Və PRN götürmür, PRN1 götürür. Ezədo PRN tək deyil, də ardəvəydə Jon. Jon götürmür. Jon 1 götürəcək. Sonra Jon var idi M ilə. Jon 0 götürmür, Jon 1 götürmür, Jon 2, Jon 9-a kimi götürmür, amma Jon 10 götürəcək. Ya da sadəcə Jon götürəcək. Sonra LPT var. LPT 0 olmaz, LPT 1 olmaz, LPT 2 olmaz. LPT 9-a qədər amma LPT 10 götürəcək və yaxud e, solid zone da dedik, AUX var. Götürmür. AUX 1 və ya 2 götürür. Yəni dəyişdirdin götürür də. 0 1 ilə götürmür. NULL 2 ilə götürür. Bunlar tək dediyim kimi qovluğa yox, həmçinin e, fayllara aiddir. Adlarda istifadə etmək olmur bunları adlarda istifadə elə bilməm. Amma bir qayd var. Əgər bu qadağaları biz bu uzantıya yazsaq götürəcək. Məsələn, salam. PR-in qadağay da uzantıya qeyd etsəm burada bir xəta vermir, qəbul eləyir. Ona görə bu bu hissələr faylın adında olmaz, genişlənməsində ola bilər. Qovluğun onsuz da genişlənməsi olmaz, sadəcə ad olur. Ona görə qovluğun adında ola bilməz. Buna da aitdə test nümunələri var. Yaxşı olar ki, birin buradan tapa idim, amma bilmirəm ki, o harda elə bir sual olar. Bir də baxım, görüm. Siz də baxın bəlkə mənə rast gələr. Yəni o sual verəcək ki, yəni bayaqki kimi aşağıdakılardan hansı e, faylın adı kimi istifadə olunur bilər və s. Nəhsəf təqşirin içində var. Hər dəfə gələndə ə tapa bilməsəz sual verərsiz biz onlara baxarıq. Mənim testlərin hamısı belədir Sevə. Bəli, 135 dənədir. Gözə görüm. Bəli, 135 dənədir. Sınaq da var, ona gedən gedin. Sınaq sənin ələyəyə dolaşmamalıdır. Yaddında saxla. Sınaq hər, hər həftə var. Onda belə çıxır ki, sən gərək e, fevralın axırına qədər desən ki, mən növbəti 4-cü gün dərsinə az olsun. Elə şey yoxdur. Sınaq hər həftə var. Öyrəşməyə çalış. Sora burada faylların genişlənməsi var. Hansı genişlənmə nəyə məxsusdur? Nə bilim məsələn, .sys sistem faylıdır. .dll faylıdır. .tmp müvəqqəti fayldır. Nə bilim .hlp kömək faylıdır. Bəziləri rahatdır, bəziləri məsələn, nə bilim .ame, nə bilim .mp3 bunlar səs fayllarını göstərir. Yəni bunları da öyrənmək lazımdır ki, testdə düşəndə yaza biləsiniz. Testdə düşəndə yaza biləsiniz. <coughs> bunları da dedik. Bunları da dedik, bunları da dedik. İndi bizim 1-2 məsələmiz qaldı. Biri ulduz və sual işarələridir. Deməli <coughs> İndi bu sual və ulduz işarələri nə işə yarayır? Əvvəla deyim ki, biz kompüterdə bir qrup fayllar var ki, onu axtaranda məsələn diplom işi, nə bilim nə yazırsan, e, yəni bir faylı axtara bilirsən, da axtarışla. Amma bəzən bizə lazım olur ki, qrup şəklində axtaraq da, məsələn, sonu mp3 olan bütün nə varsa kompüterimdə çıxart gətir. E, yəni nə bilim adında 3 dənə simvol olan fayllar varsa, onları tap çıxart gətirib qrup şəklində e, axtarış eləmək üçün istifadə olunacaq bizdə bu fayl maskalarından. Onlar da ulduz və sual simvollarından istifadə olunaraq düzəldilir. Qarışdırmayın bəlkə söhbətlərik faylın adında istifadə olunmurdu bəs. O faylın adıdır. <coughs> Biz faylın adından danışmırıq. Biz file maskasından da aşırı bu tamam bir başka bir şeydir. Şimdi bak, tutaq <laughs> tutakçı. <ki, gülüyor> tutak e, ben, ki böyle файлlar var. A nokte docx. Sonra, A z nokte a Aa b docx. Bir de az az.docx Yəlim ki, mənim belə fayllarım var. Əgər mən ulduz nöqtə indi bir şey var da, bunu da deyim. Sual işarəsi sual işarəsi yalnız bir simvol əvəzliyir. Eee, ulduz işarəsi 0 1 2 3 nöqtələr lazımı sayda simvol e, əvəzləyir. Deməli, bu sual bir simvolu ancaq bir simvol, nə 2 deyil, nə 3 deyil, nə 5 deyil, ancaq bir ulduzdakı nə qədə istəyirsən əvəzleyir. İndi bax. Mən bu faylları ekrana gətirib çıxartmaq üçün va belə bir şey yazım. Ulduz. dot docx Bu yazılış nə deməkdir? Bunu axtarış yerinə yazsan nə olacaq? Bu o deməkdir ki, sən sonu docx ilə olan fayl istəyirsən, amma adı nədir bilmirsən. Su, ulduz, 0, 1, 2, 3 deməmişik. İndi bax. Bu yazılış həm bunu, həm bunu, həm bunu, həm də bunu axtarıb tapır. Niyə? Çünki birinci alda ulduz bir dənəsini əvəzdirir, ikinci alda üç dənəsini 3-cü alda 4 dənəsini, axırıncıda da 6 dənəsini əvəzləyir. İmkanı var. Yəni belə yazıb ahtarsam, buyurun 4-ünü də tapıb çıxardacaq. Sualım olan var burada. Yoxdur ki. İndi bax. Mən deyəlim ki, burada ulduz yox, ulduz yox. Sual. nöqtə. E, sual. nöqtə docx yaz. Sual.9x o deməyir ki, sual bir simvolumdur. Sonu docx olsun, amma adı bir simvoldan ibarət olsun. Adı bir simvoldan. Adı bir simvoldan ibarət olan burada bir dənə bu var ki, bunu əvəzliyəm. Yəni bu yazılış ancaq bunu tapacaq. Amma bunu əvəzliyə bilmərəm, çünki burada 3 dənədir. Sənin də bir dənə sual yazmısan. Bunu tapmaz, bunu da tapmaz, bunu da tapmaz. Ancaq birinciyini axtarıb tapacaq. Sualı olan var? baxdı ki. Aha. Bu da oldu belə. Yə bu bir də e, bəzilərini düzəldək. Bir dəqiqə. Eee, ney, ney, az, a, ay. Gə bu məbəc yazaq. Birinə a, a və ABC olsun. Yaxşı qəbulsə qalsın. İndi bax, mən deyəlim ki, belə bir şey yazıram. Mən deyərim ki belə bir şey yazaram. A. Gəl balaca yazırdım balaca yənar. A ulduz .docx Bu nə deməkdir? Bu o deməkdir ki adı A hərfi ilə başlasın. A-dan sonra 0 o demək ki nəsə olmasa da olar. 1 dənə də olsa olar, 2-dən də olsa olar, 3-dən də olar. Nöqtəyə qədər. İndi bu yazılış məsələn bu bu halda birinci aldı. Eə, burda iki dənə A var. Ya bu hissədəkindir. Bu hissədə ola bilməz, çünki sol tərəfindəkilər qalır. Ona görə bax burdakı A o A-dır. Yerdə qalanı da bak, bu hissə. Ulduz. Yəni 5-i əvəz edir. Burda A var. Yerdə qalanı 2 dənəsi bu ulduza uyğun gəlir. Burda ümumiyyətlə bu, yəni bunu tapır, bunu da tapır. Ümumiyyətlə bu ə tapır mı? Xeyr, bunu tapmır. Niyə? Çünki bu b ilə başlayır. Sənin fəalin a ilə başlamalıdır. E, Yuxarıdakını tapır mı? Bəli, burada da z e-ni əvəzliyir. Qalır bir də nə? Birincini tapır mı? Yoxsa yox. E, birincini nə tapır yoldaşlar? Bunu da tapır. Niyə? Çünki a burada a var. İndi a-dan sonra burada nöqtə qoyub bitir. Burada da ulduz qoyub bitir. Axı biz qeyd eləmişik 0. Yəni ki bu hallar üçündür. Yəni a ulduz dox axtarışı a.txt faylını axtarıb tapır. Bir sıxıntı yoxdur. Aydındır? Sualı olan var? Mən isə istəyirəm orda yoxdur da və ondan niyə tapır ulduz? Çünki ulduz sıfır, yəni heç nəyi əvəz eləmə qabiliyyətinə sahibdir. Sıfırı yazılmıya bilər də, yəni o yoxluğu belə varlıq kimi hesab olunur beləlik. Bəli, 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 bəli. İndi məsəl bunad bir dənə nümunə ilə. Prosta bir dənə bizim yadda saxlamalı olduğumuz şey budur da. Sual bilinəvəzdir. Ulduz 01234 də belə. Bir dənə məsələ. Eee gəlin bir dənə suala baxaq. <coughs> məsələn bax. Burada belə bir sualdir. Sual nədən ibarətdir? Yazır ki, master 25 tıxıtı faylı var. Hansı maska? Hansı maska? Bu yazılışa uyğun deyil. Uyğun deyil. Bunu yoxlamaq üçün bir-bir baxmaq lazımdır. Bax. Gəl başlayaq elə A variantından. Bax A variantında, ba, variantında M-nin soluna ulduz qoyub. Sənin də M-dan əvvəl keçən yoxdur. 0 kimi düşünsən uyğun gəlir də. Sonra M-dən sonra sual qoyub. Daha doğrusu R-dan sonra sual qoyub. Sənin də R-dan sonra 2 var. Sonra da ulduz qoyub, səndə də ulduz bu E5-in əvəzinə diaña bilər. Nöqtə tığıtı. Yəni bu dübbə düz. Sonra B variantı. Master, master. Sual, sual. Biri budur, biri də budur. Sual birdən sdeməzdir axı. Ulduz qoyub nöqtdən sonra o da tığıtını əvəzləyə bilər, bilər. Dübbə düz. Sonra C variantı. C variantında nə yazılıb? Yazılıb M-dan əvvəl sual. Səndə m-dan əvvəl nə isə var? ifadə edir. Yoxdur. Amma sual da bir dənəsini mütləq tələb eləyir. Axı məndə m-dan əvvəl heç nə yoxdur. Yəni sualın 0 diye bir özəlliyi yoxdur da, ancaq 1 olur. Ona görə elə uyğun olmayan da budur. Digərlərində heç ətəz qalmadı yoxlamağa. Sualı olanlar, yəni təsəssün cavabı budur. Sualı olanlar Tamam. Ümumiyyətlə belə bir şey deyim ki, bu tip suallarda ulduz problem yaşatmur. Ulduzun çünki sıfırda özəlliyi var. 0 1 2 3 özü. Yəni hər şeyin yerinə gedir də. Sualdır bir dənə problem yaradan. Çünki sual ancaq bir dənəsini əvəzləyə bilər. Sual problem yaradır. Yəni testin cavabının səhv çıxmasını 99% halında sual problem yaradır. Aydındır? Sual necə, bir ehtiva nəcə? Bir də deyəsiniz xətimədən. Sual ancaq bir dənəsini əvəzliyir də. 0 ola bilmir, 3 ola bilmir, 5 ola bilmir. Sual həmişə bir dənəsini tələb eləyir. Həmişə. Sual həmişə bir dənəsini tələb eləyir. Hər zaman bir dənəsini tələb eləyir. Nə bilim, məsələn, burada yazıb ki, hansı yenə uyğun deyil? Hansı uyğun deyil? Bura diqqətlə baxsan, yenə burada cavab C variantıdır. Niyə? Çünki E-dən sonra sual qoyub bitirib. Səndə E-dən sonra C 6 6 6 4 dənə var. Burada da bir dənə sual qoyub. Sual 4 dənəsini əvəzliyə bilər? Yox. Əvəzliyə bilməz. Sual ancaq 1 dənəsini əvəzliyə bilər. Ona görə bu uyğun gəlməyəndə C fikrimi izah elə bildim. Yəni ulduzla işin yoxdur da sən. Sənə suala baxınca. Ancaq suala bax. Yəni. Belə. Kod olur fayl maskaları ilə bağlı məsələlər, ulduz sual söhbətləri də budur. Ə sonra burada bir faylın xassələri var. Nəmrəli də 10 olur, hidden olur, system olur, archive olur. E, Ə keçsən də prosto bunları öyrənmək lazımdır. Sonra gəlir bu hissədə 5.6-da katalog və qovluq. Buğun fərqi nədir? Windows əməliyyat sistemi üçün qovluq anlayışı var. MS-DOS əməliyyat sistemi üçün katalog. Bunlar eyni şeydir. Yəni ki, Windows-da qovluq varsa, MS dostda da, da kataloq var. Elə bir analojidir də ona uyğun ifadədir. Burda e, bu hissədə kompüterin yaddaşında olan disklərin hansı hərflərlə işarə olunmasını öyrənməlisiniz. Məsələn mən yirim bura. Zpisba e, C diski, D diski. Yəni Cdir. Bu da deyir ki, kompüterin yaddaş qurğuları SSD ya da HDD-dir. C və D ilə işarə olunur. Məsələn USB-dən flash kart taxanda F olur bular buradan öyrənmək lazımdır. Və əsas məsələ indi burada kataloqlarla bağlı var alt kataloq, var baş kataloq, var cari kataloq. Bir də o kataloqların strukturu var. İndi ona baxacağıq. Onu da təyin eləmək üçün fayla gedən yol tam tam yol anlayışı mövzudur. Onu deyim on üstündən siz onu izəyin. Bax, fərz eləki, fərz elək Bak, kompüterin C və D disk yoxdur. D-yə girən kimi nəsə dörürsən. Burdan girirsən bura, burada da nəsə olur. Burdan girirsən bura, burada da nəsə olur. Mən o strukturu indi çəkəcəm. Bak. Burdan yazıram kompüterin D diski. Tutaq ki, girdim D diskini, hə, D diskin içində var sənədlər, sənədlər. Sənədlər. Bir də var əsəcə şəkillər. Tutaq ki, 2 qovluqdan ibarətdir. Təsəvvür eləyin də biraz. Girdin sənədlər var, bir də şəkillərdir. Girdin şəkillər qovluğunun içinə bunun da içində var şəxsi şəkillər, bir də var ümumi şəkillər. Ümumi şəkillər. Ümumi şəkillər. İndi şəxsi qovluğunun da içinə daxil olursan, Bunun içində var toy şəkilləri. Bir də var nişan şəkilləri. Aşağı aşağı çıxaq. İndi toy qovluğunun da içinə daxil olursan, bunun içində var qız toyunun şəkilləri, bir də var oğlan toyunun şəkilləri. Və artıq bu qız qovluğunun da daxilinə keçirsən, bunun içində fayllar olur şəkillər yerləşdirirsinizsə, şəkillər deyil. Məsələn, burada var. qayınana qaynana, qaynana jpeq. Təzə qovumların şəkillərindən. jpg. jpg. Yəni Kompyuterimizdə məlumatlar bu formada dayanır da. Yəni qovluğa girirsən, onun içindən də bir qovluğa girirsən, onun içindən də bir qoluğa girirsən, onun içindən də bir qoluğa girirsən, bu formada olur. Bu struktura yoldaşlar deyirlər ağacvari struktur, ağacvari. Ağac kimidir də? Budaqlana, budaqlana gedib. Və ya iyerarxik deyirlər. İyerarxik elə ağacvari deməkdir. İyer arxik OnStore-da yazılıb ki, kataloqlar iyerarxik strukturdadır. Bax bu struktura deyirlər ağacvari və ya iyerarx strukturdur. İndi bilənə söz deyim sizə. Bu eee bu möhtəram şəxsin şəklini tapmaq üçün biz hansı yolu qət etməliyik? Bax D-dən başlayaraq gəlməli şəkillərə. Şəkillərdən şəxsiyə, oradan toya Ordan qız qolluğuna, oradan da gəlib buna çatacaq da. Bax bu getdiyimiz yol, bu getdiyimiz yol, eee, bu faylın tam yolu adlanır, bu faylın tam yolu adlanır. Bu faylın tam yolunu da indi qeyd eləmək istəsək, bir mətn qutusu götürəyəm. Bu faylın tam yolu da bax bu formada qeyd olunur. Indi burdan yazacağam. Faylın tam yolu bu formada qeyd olunur. D belə bu tərəfə xətt. O bayaq qoda va idi baş kataloq. Baş kataloq yoldaşlar, burada D-dir. Niyə D-dir? Çünki hər şey D-nin içində yerləşir. D, D baş kataloqdur. İndi bu faylı tapmaq üçün əvvəlcə mən girməliyəm şəkillərə. Sonra bir dənə slash. Oradan girməliyəm şəxsi qovluğuna. Bir əndəslər. Oradan girməliyəm toy qovluğuna. Bienneslash. Oradan girməliyəm qız qovluğuna. Bienneslash. Axırda bu faylı tapıram. Qaynanə. jpg. jpg. Tapdı. İndi, indi. Tam bu xəttin mən bir də növbə. Bax, bu yola, bax bu yola. Bu, bu faylın tam yolu deyil. Tam yol. Tam yol. Faylın tam yolu bax bu hissə ba, bura gedər. Faylın faylın tam yolu. Faylın tam yolu. Belə var faylın yolu tam sözü yoxdur. O bax bura gedərdi. Burdan başlayır, gəlir, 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 bax burada bura, bitir. Buna deyirlər faylın yolu. Yəni tam sözü olanda özü də iştirak edir. Eee tam sözü yoxdsa özü orada iştirak eləmir cümlə izahla bildim. İndi məsələn bunu bizə verib bax bu şəkli silirəm çünki testdə bizə bu şəkli verməyəcəklər. Zaten mən bu şəkli çəkməkdə məqsədim sizin buna yeləməyinizdir. Bunu burdan siləyəm. Testdə bizə sadəcə bax bunu verəcək. Sadəcə bunu verəcək. Burda da məsəl sual verim, fayl nə faylıdır? Də De, JPG-dən desən ki, qrafik fayldır. Fayl hansı qovluqda yerləşir? Qız qovluğunda yerləşir belə. Baş kataloq nədir? Ən başta deyənan. Deyil. Alt kataloq nədir? Alt kataloq. Alt kataloq bir qovluğun içində başqa bir qovluq varsa, o içəridə deyənan alt qovluq sayılır. İndi? İndi. Eee Ba, D-nin içində şəkillər var. Şəkillər D-yə nəzərən alt kataloqdur. Şəxsi Ə? şəkillərə nəzərən alt kataloqdur. Yəni bunlar hamısı alt kataloqlardır. 7 nəsitsində yedəşib də ona görə. Sual var idi. Tamam. Bu da oldu belə. Bu da oldu bizim faylın tam yolu və sair. İndi burada bir dənə belə bir yaddaş yer arxiyası verilib. Nə, cavablar.jpg, cavablara gəlib çıxana kimi hardan gəlməyə? D, informatika, sınaq, arxiv, cavablar. Bu faylın tam yoludur, burada qeyd olunub. İndi də həmin faylın tam yolunu verib deyir bu tam yolu əsasən təyin eləməyəlar. Bax gör nə soruşur da bizdən. Faylın yerləşdiyi disk D diski, alt katal harda yerləşib, arxiv qoluğunda. Adı nədir? Genişlənməsi nədir? Yolu nədir? Tam yolu nədir? Yerləşdiyi kataloqunun tam yolu nədir? Yerləşdiyi kataloqunun yolu nədir və s. kimi suallara cavab vermək üçün bunun nümunə şəklini çəkmişik, vermişik tam yolu. Nəyi soruşanda nə götürmək lazımdır? Onları da bura qeyd eləmişik ki, sizə rahat olsun. Aydındır? Ba yenə deyirəm. Bu baş kataloqdur. Yəni məsələn, D-nin içində bu var, bu var və var. Bu üçün D-yə nəzərən alt kataloqdur. İnformatika sözü sınaq var, kitab var, o da informatikanın alt kataloqudur. Bu onun içində arxiv var, bu da sınağın alt kataloqudur. Yəni birinin içində digəri yerləşsə o alt kataloq sayılır. Birə var cari kataloq. Məsələn MS dostsa girə. Mən məsələn burdakı cari kataloq Asus tuf gamingdir. Biz bu dəqiqə bunun içindəyik. Ona görə onun alt kataloqu bu eee belə deyək, kataloq sayılır. İstifadəti hansı kataloqdur deyanıbsa, o alt kataloq, ədəcə e, cari kataloq sayılır. Mənaət ən son hissədə diskin fiziki və məntiqi strukturundan bəhs edir. Burada eee diskin fiziki strukturuna nəzər yetirsək, e, bu bizim sərt diskin yuxarıdan görünüşüdür. Burada var cığır, sektor və klaster. E, deməli E, sektor nədir? Bizim bu diskdə fiziki olaraq e, məlumatı yazıb oxuya biləcəyimiz ən balaca yerdir. Yəni bax bu hissə bir e, sektor. Ölçüsü 512 bayt olur. Burada qeyd olunub 512 bayt olur. Sektorlar birləşərək, bax yuxarıda nümunə verir. Birləşərək yaş ürətdir. Clusterə belə gətirir. Klaster sektorlar toplusudur və faylın bütövlükdə ya da hissələrinin bütövlükdə yerləşdiyi yerdir. Bu klasterlərdə birləşəndə tam bir dövrə vurur, tam bir dövrədə zığır atlanır. Yəni kiçikdən böyüyə düzsə sektor, sonra klaster, sonra zığırlardan ibarətdir bizim e, diskimiz. Məlumatlar da gəlir klasterlərə yazılır və onlar belə bu qaydada yumru yumru, yumru yumru diskgə yazılmış sayılır. Diskin e, fiziki və aşağı səviyyəli formatlaşdırma anlayışı var. Bu diskin e, nə bilim sektorların sayıdır, orada nə, nə qədər olacaq, klaster nə olacaq, nə həcmi nə olacaq, nə olacaq bunları təyin eləyir. Bir də məntiqi, e, deməli, fiziki və məntiqi strukturundan danışsaq, Məntiqi formatlaşdırma var. O da ki, artıq diskin hansı hissələrindən ibarət olacaq? Məntiqi formatlaşdırma səhifəsində C-yə və D-yə ayırıblar. E, onun, bax deyir. E, bir dəqiqə, diskin fiziki formatlaşmasından əvvəl sistem işləməsi olduq da çox üst səviyyələrinə yazılmalıdır. Əsar və sair. Diskindir bir məntiqi bölmələrə bölmə proseduru ilə başlayır və sair. Belə. Yəni diskin sahələrə ayrılması Məntiqi formatlaşdırma hesab olunur. İndi burada bir məsələ tipi var, bir məsələ tipi var. Bu diskə yerləşən məlumatlarla bağlı. Söhbət klasterlərdən gedir. O sual burada var. Nəsə buraları hələlik keçim. Sual izahı da var. Mən məsələni götürürəm təkcə. Atım bura. Sual belədir. Yazır faylın həcmi 9 kilobaytdır bu fayl 4 kilobaytlıq 4 kilobayt klasterə maliç diskdə neçə kilobayt yer tutar. İndi <coughs> sualın analojisi budur. Deyək ki, yazılıb ki, belə 9 litr süd var və 9 litr südü 4 litrlik balonlara yerləşdirdikdə e, neçə litr yer tutar. Sual bax bu formadadır. Mən e, dəyişirdim də sualı. Hələlik buna baxaq, sonra geri qayıdarıq. Məlumatlar klasterlərə yazılır. Yəni balonlara yazılır. İndi bu sualı həll etmək üçün daxil belə bir şey eləyəciz. Bir dənə çəkdik. 4 litri gəldi düşdü bura. Bir dənə çəkdik. 4 litr də gəldi düşdü bura. İndi bir dənə çəkdik. 1 litr qalıb axı. 1 litr gədir və bunun dibində va bu qədər yeri tutur. Bu da 4 litrlik balondur. Amma burda nə qədər boş yer var? 3 litr boş var. İndi bir məsələ var. Burda boş yer qalmağına baxmayaraq bu balonun daxilində burda südün yanında kələm turşusunu saxlama olar? Yox. Su saxlaya bilərsən? Yox. Alma, armud saxlaya bilərsən? Yox. Yəni buranın boş olması dolu olmağından fərqi yoxdur. Bu 1 litrə görə bu 1 litrə görə. Yerdə qalan o 3 litrdən istifadə eləmək mümkünsüzdür. Ona görə biz 9 litr südü 4 litrlik balonlara yerləşdirəndə deyəcəyik ki, bu 12 litr yer tutur. Sağ olam var. Sağ olanlar mə bu barədə. İndi bizdə də sualda litr deyil, faiz olacaq. Süd deyəndə ki, faiz yazacaqlar balonun da yerinə klaster yazacaqlar. Və salam, sual həmin sualdır, eyni şeydir. Sual həmin sualdır, eyni şeydir. Eee ümumiyyətlə belə bir cümlə var, deyir bir klasterə bir fayl yazmaq olar. Yəni o səbəbdən bir elə bir bir balonun içində bir məddə ola bilər də, bir klasterə bir fayl yazıla bilər. E, bunu yadda saxlayın, prinsipdir. Bir klasterə bir fayl yazıla bilər. İndi nə isə, qalğa yuxarıdakı sualımıza İndi sualımız da həcmi 9 kilobaytdır. 9 kilobayt. 4 4 parçalanda 4 4 məcbur bidəndir 4. Cəmi nə şey eləyəcək? 12 kilobayt eləyəc. Düzdür? 12 kilobayt eləyəc. Həqiqətən. Bəli. Orda 5 kilobayt yazsaydı 5 5 beləsi idi. Bəli, onda da olacaqdı nə qədər? 10 kilobayt. Məlum məsələni hara fırlatsar, yəni nəticə bura gəlir, hə? Yəni uzun məsələlərdə olur məsələ. nə eləyirsə də, deyirsə, deyir, mahiyyəti budur. İndi, indi bunu real olaraq da görsəniz, həqiqətən də. Bax məsələn, bu faylı sağ düymə vurdum, properties deyirəm. Bax bu faylın həcmi nə qədərdi? Bir dəqiqə. Bax bu faylın həcmi nə qədərdi? Size 12.7 KB size on disk diskdə nə qədər tutur? 16 kilobayt. Niyə ilə tutur? Klasterlərə görə. Bu məndə Windows 10-dur, NTFS fayl sistemində işdir. Onda da default olaraq klaster 4 kilobaytdır. 12.7-ni 4-ə-4 bölüb yerdə qalıb 0.7, o 0.7-yə görə məcbur bir dənəsini də götürüb olub 12. Bildiniz? Sualı olan var? Aydınmı? İndi, indi. Bəzən belə də verə bilər axı. 9 litr südü və e, 10 litr suyu. Siz də biz burada bunları toplayıb hesablamalıyıq, yoxsa bunu ayrıca tapıb, bunu ayrıca tapıb sonra toplamalıyıq. Ayrat. Ayrat. Çünki mən bunları bəri başdan qarışdırsam da nə oldu ki? Sonra nə tərar ayrazam. Ona görə mən konkret sual yazıram. Yazıram ki, məsələn, 9 kilobaytlıq mətn faylı və 10 kilobaytlıq qrafik fayl 4 kilobaytlıq klasterlərə yazılarsa nə qədər yer tutar? Ha? Onda mən 9-u bu ayrını, bunu ayrı hesablayacağam. Bunu da ayrı. Südü suya qata bilmərəm də. 9-u 4-4 tapanda 4-4-4 eləyir 12 kilobayt. Eləcə də 10 kilobayt 4-4 falıyanda 4-4 yenə 4. O da eləyir 12 kilobayt. 23 niyə ki? 12-ni də 12- ilə topluyuram 24 kilobayt. Ay mən mən başa düşmürəm deyirəm. Yəni o niyə 10-u eləmədik ki? Niyə 10-u? Bax, klasterin balonlarım 4 kilobaytlıqdı. 10-u niyə eləyirəm ki? Süd var, süd. Bir də su var. Suyu ayrı tapdım. Hə, bildim. bildim. Suyunu ayrı tapdım, sonra topladım. Yəni sən birdən çaşıb 9-la 10-u toplayıb 19-u 4-4 bölərsən, o səhvdir. Elə şey ola bilməz. Ha, demə burada 4 kilovat klass deyirəm ki, bizdə de balondur da. Balondur, Balondu. klasteri gördün? Elə bir poz yaz bu balondur. Hə. Bu fayl, mil nə bilim, nə bu da suy, ayran, qatıq, nə bilim, nə desən de. Bildir. Aydın mənalı. Və yadda saxlayın, bir klasterə bir fayl yazıla bilər. Bu cümləyə ilə bağlı dimin sualı var. Hətta tərsinə verir sualı. Deyir 3 kilobaytlıq fayl 8 kilobaytlıq xlasterə neçə dəfə yazıla bilər? Bu sualı fikirləşməyə ehtiyac yoxdur. Burda yazılıb. 1 dəfə. Bizə nədir söhbət? Elə bilirdik ki 3 litr süd var. 3 litr süd var. 8 kilobaytlı, 8 litrlikli də balon var. Deyir 3 litri 10 3 dəfə yerləşdirmək olar. 1 dəfə. Çünki bunu bir dəfə o balonu açdığın ağzın, bidamzı nə isə atdın da belə bağlanır. 2-ci dəfə ora yatmoq olmaz. Yəni 3 litr suyu ora qoyur, qapığını da bağlayır. Və. Ta ki o sudu ordan çıxartmayana qədər ora başqa şey qoymaq olmaz. Hətta özünün təkrarını belə qoymaq olmaz. Bildiniz? Aydın oldu. Bu da olur sizin klaster sualları. Biz, yəni bundan artıq bir şey deyil də. Mən maksimum bəzəməyə çalışdım ki, siz çaşmayasınız, rahat olsun, rahat olsun. Belə bir dənə burada nə olaylar qaldı? Bir dənə burada o olaylar qaldı ki, burada, burada. Fayl sistemi deyilən bir anlayış var. Bu nədir? Məsələn, FAT deyilən bir anlayış var. Diskdə məlumatlar axı ki, bu gəlir, düşür, klasterlərə yazılır və s. Hansı klasterdə hansı məlumatlar saxlanılıb? Onlardan ibarət bir cədvəllərdir. Məsələn, bu FAT File Allocation Table. Əlbəttə bunun növləri var. FAT16 var. Burda məlumatlar 2 baytla saxlanılır. Bu sistemdə 2048 klasterə, yəni 2048 klaster ola bilər. Nə bilim Fat 16 32 var. Burda nə bilim 232 dənə klaster ola bilər. Nə bilim NTFS var. D NTFS Windows onun istifadə etdiyi fayl sistemidir. Gəldin D diski. Sağ deyəm. Fat fərdi var, kablo tutur. <laughs> Düşə bilər, düşüb də özdə. 2020-də. Fayl sistemi NTFS. Görsən istifadə edir də bundan. Yəni diskdə məlumatların bu ki hansı cığırda, nə bilim nətər qalacaq, nətər yerləşəcək, nə nə hansı harda dayanacaq və sair kimi məsələləri həll edir bu fayl sistemləri. Qəbul ona da burdan düşüb NTFS-in fatla müqayisəsi. Durub bunların hərəsindən danışsan, hərəsi bir dərstir. Çox çox geniş anlayışlardır. Amma yer sadəcə mexaniki formada buralarını əzbərləmən lazımdır. Sonra burada EFS də var. Şifrələnmiş fayl sistemi. Kompüteri söndürəndə faylları şifrəliyir. Təzədən kompüteri yandıranda faylları şifrəsini götürür üstündən. Bunu sən görmürsən, kompüter özü bunu tənzimləyir. Özü-özlüyündə tənzimlənir.